Bugün Koroğlu'da ne öğrenirik? Obyektler üzerinde əməliyyatları öğrenirik. Bəzilərini iş gördüğümüz vaxt karşılaşmışıq bəzi əmirlərlə. Biz daha detallı öğrenirik ki, siz işləyəndə hamısını, əmirlərin hamısını bilmiş olasınız ki, daha fərqli işler görə biləsiniz. Məsələn, iki dənə bir kəsir. Rəng də verəcək. Bu obyektin bu demək çevrə düz bucaqlının üstündədir. İstəyir ki çevrə arxa tərəfə keçsin, düz bucaqlı ön tərəfə. Ya pozu boz çəkməli ya da çəkmiş isə çəkdikdən sonra bu prosesi eləmək üçün üst obyekti seçirik. Klaviaturada shift page down. Page up önə çıxarır, page down arxa. Əgər obyektlərimiz tutaq ki 3 dənə obyektimiz var. Bir də budur. Bu obyekt hal-hazırda 2 obyektin üstündədir, önündədir. Shift page down eləsəm 2 obyektin ikisindən də keçəcək arxa tərəfə. Orada 10 dənə də obyekt olsaydı shift page down seçilmiş obyekti bütün obyektlərdən ən axırda yerləşdirir. Yox, ancaq istəyirəm ki çevrənin arxasına keçsin, bunun üstündə qalsın. Onda control page down. Control page down, control page up bir-bir əməliyyat icra eləyir. Yəni bir obyektə görə. Ancaq shift page down, shift page up ümumi. Klaviaturada page down işarələri sağ tərəfdədir. Yəni özünüzdə də baxacaq. Sonra nələr var? Məsələn, bu obyekti çəkmişik. Bu çevrəni istəyirəm ki, biraz kiçilək. Bu çevrəni bu obyektin tam mərkəzinə gətirəm. Burada durub. Hər ikisini seçirsiniz. Klaviaturada Y hərfini vuranda aşağı-yuxarı mərkəzləşdirir. Bax, burada seçirəm, daha yaxşı biləsiniz. Bu mərkəzə gətirdi. C hərfini vurursunuz, bu mərkəzə aparır. Məsələn, bir dənə də çevirə çəkirəm. Biraz da rəngi kiçildər. Daha ölçüsünü kiçildər. İnstagram bu çevrəni də gətirəm bunun mərkəzinə. Hər ikisini seçirəm. Hər ikisini seçmək üçün nə edirsiniz? Çevrənin birini seçdik, shift etdi, o birisini seçirsiniz. Y, C. Və control page down. Yox, tək bunu seçək, control page down. Və görürsünüz, bu obyekt düz gəldi o birisinin mərkəzində yerləşdi. E hərfi, bir də C hərfi. Hər ikisi seçili halda. Sonra obyektlər üzərində hansı əməliyyatlar var? Məsələn, iki obyektimiz kəsişir. Bunu gətirdik, qoyduq bura. Hər ikisini seçəndə yuxarıda 8 dənə əmr açılır. Çox vacibdir. İş görəndə sizin qarşınıza çox çıxacaq. Məsələn, birincini seçirəm. Obyektlərin kəsişdiyi hissələri pozdu, şaharda kəsişirdilər. Qalan hissələrini birləşdirdi. İkinciyə baxırıq. İkinci, obyektləri tam olaraq kənar konturlarına görə birləşdirir, içəridə kəsişmələrin hamısını ləğv edir. Üçüncü, obyektlərin kəsişdiyi hissədən yeni bir obyekt kopyası çıxarır. Məsələn, belə deyək. Bunu biz yazıda da tətbiq edə bilərik. Tutaq ki, bir obyektimiz var. Rəng də verər. Bir də bir yazı var. Məsələn, oyun, odlar yurdu universiteti. Bunu böyüdər. Bu hissəsi. Qalınlaşdıraq. Yazını obyektə çevirmək üçün ne inirdir? Q. Bəli, kontrol Q. İndi hər ikisini seçirəm. Eyni bayaq dediklərimiz burada aiddir. Məsələn, bunu seçib, bunu vursam, ikisinin kəsişdiyi yerləri pozdu. Baxın, ora pozdu vardı. Və yaxud ikisini seçirəm, kəsişməni götürürəm. Məsələn, bununla birləşdirə bilərik. Artıq aşağı sizə görsənəcək. Bununla kəsişən hissələrdən kopya çıxara bilərik. Bax, yox, bu üst obyekt, alt obyekt kəsdi. Bir də, mən bir əmrin üstündən keçmişəm deyəsəm. Bu ikisini seçəndə biz buna baxdıq ki, birləşdirdi. Bu, üst obyekt, alt obyekti kəsir.
və üst obyekt yerində qalır. Mən bir əmr tez demişdim. Bu idi. Kəsişən hissələrindən yeni obyekt yaradan. Məsələn, bu ikisini seçdim. Bunu vuran kimi bunların kəsişdiyi yerdən bir obyekt yaratdı. Baxın. Kəsişdiyi yerdən. Sonra nə var burada? Bunu seçəndə bu da kəsdi. Obyektin özü qalır. Sonra bu arxa obyekt, üst obyekti kəsir və arxa obyekti yoxa çıxır. Burada da üst obyekt, alt obyekti kəsir və üst obyekti yoxa çıxır. Yəni, bax, bunun da işləmanı biz çox istifadə edirik. Məsələn, tutaq ki, biz buradan bir düzbucaqlı çəkdik. Belə. Burada bir çevrə çəkdik. İstəyirik ki, bu çevrəni bu obyektlə tam mərkəzləşdirək. Nə edirik? YC. Baxın, YC-ni burada mərkəzləşdirək. Sonra seçib bunları bununla birləşdirirəm. Ki, verdiniz, bu oldu bir obyekt. Yəni, nəsə qrafiki bir iş görəndə bunlar çox lazım olur. Keçən dərs digər qrupda bir jurnal işlədik. O jurnal buradadır. 744 dənə işlədik. Məsələn, jurnalın özü bax budur. Baxın, burada belə bir jurnalın bu hissəsi, bu hissə həmin onlarla bunları yazmışıq, bunları belə seçmişik. Çətin deyil bu. Yəni, əslində bunu təkrar mən bir də izah eləmirəm. Bunu tapşırıq kimi verəcəm sizə. Obyektlərlə işləmək. İndi burada fikir verirsiniz, obyektlər, hərflər ayrılıb, obyektlərin içərisində yerləşdirilib. Bunu da o videodan da baxa bilərsiniz. Həmin video YouTube-da var, o dərsin videosu. O birisi qrupuna yazmışam. Siz çalışın, fərqli qruplarda da keçdiyimiz dərslərə baxın. Çünki elə mövzu var ki, burada ola bilər bir başqa cür izah edeyim. Orada başqa obyektlər üzərində, yəni daha çox informasiyanız olsun deyə, daha çox biliniz olsun deyə, yaxşı olar ki, o, öz dərsinizdən əlavə o dərslərə də baxasınız. Yəni, hansı ki mövcud şriftlərdən əlavə siz bir şrift düzəltmək istəyirsiniz, hansı ki obyektlərlə, artıq o sizə məxsus olur. Ona görə də bu obyektlərlə işləməyi yüksək səviyyədə bilməlisiniz ki, siz hər hansı bir yazının şriftini obyektlərlə özünüz təyin edəsiniz. Məsələn, elə bu jurnalda gördüyümüz bu X hərfini biz bu şriftlə tapa bilmərik. Ona görə nə edirik? Bir düzbucaqlı çəkirik. Bu düzbucaqlının üzərində bir dəfə mouse vuranda, burasında aşağılarında sağa-sola əymə xətti yaranır, bir də fırlatma xətti. Biz bu əymədən istifadə edirik, bu nə əyirəm? Belə əyilib bu hissəsi. Biraz da kiçirlər. Bu da belə kiçirtmək qalsın. Kiçirsək, ümumi kiçirtmək məsləhətdir belə. Deməli, bundan bir ədəddə shiftlə sağ düymə ilə kopya edirəm, mirrorla çevirirsiniz. Məsələn, bunu gətirdik, qoyduq bura. Sentrə düşmək üçün YC tam mərkəzdə olsun. Sonra bunu idarə olunan obyektə çevirmək üçün Ctrl-Q seçirik shape-ı, bu hissəsini uzadırıq yuxarı. Bu hissəsini aşağı. Belə bir uzatdıq bu cür. Sonra bunun bir nöqtəsi belə açılıb. Ancaq buradan sınıb, sonra açılıb. Sınma nöqtəsi iki dəfə vuranda shape-lə bir nöqtə yaradı. Buradan bunu ayrıca bilirəm. Bax, görürsünüz. Buradan bir nöqtə yaratdı. Bu nöqtədən bu ikisinin yuxarı hissəsini dəyişdi. Burada istəsəniz bunu hamar da eləyə bilərsiniz. Orada hamardır belə. Başlayın, jurnal verəcəm, baxarsanız. Məsələn, bu hissələr belə aval formasındayır. Necə edirik? Nöqtəyə seçirik, bunu vururuq, nöqtədə belə bir funksiya yaranır. Daha görsəkən bunu eləyək. Belə əyilsin. Təxmin belə əyilib onun baş tərəfi.
burası da çox elədir. Belə sıxı. Bir də mən istəyirəm ki, bu hissəni burada bir nöqtədə yaradaq. Bu hissəni seçək, vuraq buradan. Bu nöqtəni çəkək biraz aşağı. Bir tərəfini bura istəyirəm hamar olsun, kəskin olmasın da, buzu biraz hamarlaşdırıram. Olsun belə. Təxmin belə, aşağısında eyni proses təkrar eləməmək üçün neyini əsək? Demək, bundan bir ədəd kopya edirəm. Mirror. Gətirirəm bura. Bunun bu hissəsini bunun üst hissəsini seçib gətirirəm aşağı. Onlardan aşağı olsa bəsdir. Sonra bu iki obyekti birləşdirirəm. Bunu seçirsiniz, bunu seçirsiniz, bundan birləşdirirsiniz ki, bir obyekt olsun. Sonra hər ikisini seçib, bununla yenə birləşdiririk. Bir də burada nə var? Ortadan kəsiliblər. Kəsən obyektimizi də öyrəndik. Bunu ortadan belə seçiblər. Hər ikisini seçib, üst obyekti, alt obyekti kəssin bununla. Bax, belədir. Təxmini bu cürdür. Gördüyünüz nə idi? Obyektin obyektlərlə yazını yazdıq. Belə bir x hərfi yazdıq. Düzdür, bu səliqəli işləmək üçün bu nöqtələri biraz diqqətlə işləmək lazımdır ki, çox əyri görsənməsin və s. proporsiya etməsin. Yəni, əsas mahiyyəti odur ki, biz hər hansı bir adı, yazını, hərfi özümüz də obyektlərlə düzəldə bilərik. Məsələn, bu hərfindən tutaq ki, yazdan da müxtəlif əlavələr artıra bilərik. Tutaq ki, bu hərfi yazıram. Kiçik. Şriftini dəyişək. Şrifti xarar, gizlənir. Nəsə görsənir. Bunu bilirsiniz ki, Ctrl-Q eləyən ki, bu oldu obyekt. Artıq mən bu yazının üzərində tutaq ki, bunun bu hissəsindən buranı kəsirəm. Bu qədərini kəsəcəm. Nəzə kəsirdik? Seçib bundan. Sonra kəsəndən sonra buradan bir çevrə çəkəcəm. Belə bir logo yapmaq istəyirik. Plusu vurduq. Bundan bir ədəd kopya elədim içəri. Baxaq. Hər ikisini rəngləyirəm. Üst obyekt, alt obyekti kəssin. Bundan kəsirəm. Gətirirəm bura. Məsələn, belə bir logo yığdıq. Oldu, məsələn, Bayram oğlu. Bu burada, o burada. Yəni, əslində, həm yazdan istifadə elədik. Həm çevrələrdən istifadə elədik. Belə bir obyekt düzəltdik. Əsas bizə köməklik nə elədi? Həmin o kəsim alətləri. Burada aldıq dairəyə. Rənglərini dəyişə bilərsiniz və s. Yaxşı, bunu saxlayaq.